Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin Gəncə Şəhər Regional Mühafizə İdarəsinin əməkdaşları xidmətə ərazidə yerləşən mağazaların birindən oğurluq edən şəxsləri iş başında saxlayıblar. Əvvəllər məhkum olunmuş Gəncə Şəhər sakini Orxan Abbasov və Zərdab rayon sakini Əli Vəliyev gecə saatlarında şəhər ərazisində yerləşən mağazaların birinə qanunsuz daxil olaraq oradan oğurluq etməyə cəhd göstəriblər. Lakin onların bu əməlinin qarşısı həmin ərazidə xidmət aparan Gəncə Şəhər Regional Mühafizə İdarəsinin əməkdaşları tərəfindən alınıb və həmin şəxslər oğurluq edərkən yaxalanaraq istifadə etdikləri maddi sübutlarla birlikdə Gəncə Şəhər Baş Polis İdarəsinin Kəpəz rayon polis idarəsinə təqdim edilib. Şüşəsini qırdım, girə bilmədim. Kamerasını qırdım birinci, atdım qırağa, o zapravka tərəfdə yerə. Sonra da şüşəsini qırdım, mühafizə polisi gəldi, saxladı. İki şübhəli şəxs qismində yani, tutulubsuz da. Bakı şəhərində işlədiyimiz restoran ortamla tanış olmuşuq. Dünən gecə planlaşdırdıq, gəldik Gəncə şəhərinə. Baba marketi nəzərdə tutub gəlmişdik. Mən 100-150 metr belə qıraqda görsədim, tutublar. Olsam, baba marketi girməsini görsədim. Gəncə Regional Mühafizə İdarəsinin əməkdaşlarının operativliyi nəticəsində cinayət hadisəsini törətməkdə şübhəli bilinən Gəncə şəhər sakini Orxan Abbasov və Zərdab rayon sakini Əli Vəliyev təqib olunaraq saxlanılıb. Onların digər analoji cinayətlərinin də törətməsi ehtimal olunduğundan faktla bağlı istintaq əməliyyat tədbirləri davam etdirilir. Araşdırmalar zamanı Orxan Abbasovun əvvəllər eyni mağazadan bir neçə dəfə oğurluq etdiyi müəyyən edilib. Saxlanılan şəxslərin digər cinayət hadisələri törətdikləri ehtimal olunduğundan araşdırmalar davam etdirilir.